Bismillahirrahmanirrahim. Elhamdülillahi vahda was-salatu was-salamu ala man la nabiya va da ma ba'd. Assalamu alaykum ve rahmatullahi ve berekatuh. E, çox suallar verilir ki, e, oruç tutan adam çimə bilər? Və çimmək orucu pozur? O cavab budur ki, bəli, çimə bilər. Orucu pozmur. Xeyr, orucu pozmur. Oruç tutan adam dişlərini də məcunla fırçalaya, yəni uyuya bilər. E, Başını uyuya bilər. Tam çiməyə olar, amma hovuzda Hovuzda da çimə bilərsən. Lakin yaxşıdır, yaxşıdır. Başı çox suya batırma. Nə üçün? Hər halda ehtiyatlı olmaq lazımdır. Ehtiyatlı olmaq lazımdır çünki ibadəti qoruyun. Qoruyun. O şeylər ki, poza bilərsə, lap belə e çox belə lazım deyil də onu eləməy. Məsələn, hovuz ehtiyatla çinməy ki, hər halda su gedə bilər boğazdan. Amma belə ümumən e başqa vaxt çinməy qadağan deyil. Oruz vaxtı çimmək olar, orucu pozmur, xeyr. Sonra sual verirlər, oruç tutan adam, eee, qan verə bilər? Əgər barmaqdandırsa, addsa, ev etməz. O oruca təsiri yoxdur. Yox, əgər məsələn, damardan çəkirlərsə, var alay alimlərdən ki, oruç pozulur onda. Ona görə oruç tutan adam Ramazan girməmişdən qabaq bu malicə özünü yoxlatdırmaq və s. Onlara gərək eləsin orucduqda, Ramazan ayında. Belə problemlərlə yaşı, ə, qarşılaşmasın. Birdən əgər nəsə olsa, elə bir məsələ, əgər çox qan ə, götürməli olsalar, ə, var elə rəyi ki, alimlərdən oruç pozulur və o günü qəza eləyəcəksən. Həmçinin sual verirlər, oruç tutan adam yata bilər? Əlbəttə yata bilər. Yata bilər. Yatmaq orucu pozmur. Ə, hətta birdən yatanda ehtlam olsa, ehtlam olsa, yəni özünə səul olmayaraq durub cənabat quslu alacaq, orucun davam eləsin. Çünki öz ixtiyarına olmayıb, ona görə. Həmçinin qadın, qadın məsələn iftara yaxın iftar üçün xörəb bişirib dadına baxa bilər, amma udmamaq şərtiylə. Yəni dadına, yeməyin hətta dadına baxa bilər, amma udmamaq şərtiylə. Bunlar inşallah Ə, orucu pozmur. Sonra çox va ə sual verdilər ki, dişi müalicə eləmək olar orucda vaxtı. Dişi də müalicə eləmək olar. Hətta ağrı kəsici iynə vurmaq olar. Orucu pozmur. Sadəcə ehtiyatlı olmaq lazımdır və salam. Və ümumən iynə vurdurmaq olar. İynə vurdurma baxır. Əgər bədəni gücləndirəcəksə, vitaminli iynədirsə, yox. Amma əgər məsələn ağrı kəsicidirsə, hansı ona bənzər bir iynədsə, tərkibi iynə o iynəni vursan orucun pozulmur. Sonra yenə sual verirlər ki, yəni həbbələyi atsam belə susuz necə? Yəni tabletkanı və Yə, o pozur. Çünki boğazdan keçir artıq. Ona görə. Necə ki, məsələn, birdən bəlğəm gəlsə. Bəlğəm gəlsə, təbii ki, əgər imkan varsa udma, amma birdən elə bir yerdə olsan və udsan O da orucu pozmur inşallah. Allah hep böyle şeyler orucu olur. Allah Teala bize eşi faydalardan etsin.